Bölüm 6. Ruhlar Alemi. Bu həyat hekayəsi sizə tanışdır. Hər birimiz bir anadan dünyaya gəlirik. Ailə ağacında oğullar və qızlar, qardaşlar və bacılar olaraq öz yerimizi tuturuq. Nəticədə biz törəyirik və özümüz ata-ana oluruq. Bunlar hamısı çox real görünür. Hər gün gözlərimizi açanda gördüyümüz reallıq elə budur. Bəs bu dünya elə bunlardan mı ibarətdir? Quran-ı Kərimə görə cavab qəti şəkildə xeyirdir. İlk surə olan Fatihədə Allaha, aləmlərin Rəbbi deyilir. Aləmlər cəm haldadır. Yəni, sonlu görünən bu fiziki aləm əslində var olan şeyin çox kiçik bir fraqmentidir. Bu aləm yeganə aləm deyil və ola bilsin bunu bilməyimiz sizi heyrətə gətirəcək ki, siz hazırda başqa bir yerdə də mövcudsunuz. Bu fiziki aləmdən daha uzun müddət mövcud olmuş başqa bir aləm də var. Və o aləm sizin çata biləcəyiniz və toxuna biləcəyiniz hər hansı bir şeydən daha realdır. İmam Cəfər Sadiq əleyhissalam buyurub, həqiqətən də Allah bəndələri yaratmazdan 2000 il əvvəl kölgələrdə ruhlar arasında qardaşlıq qurdu. Odur ki, bizim qayımız xuruz etdikdə bir qardaş öz kölgələrdəki qardaşından miras alacaq, fiziki doğuşundan olan qardaşından yox. Kitab Müstədrəkül Vəsail Mirzə Nuri Cild 17 səhifə 186. Bu dünya çox böyük bir şeyin daşıyıcısı olaraq dizayn edilmiş və milyardlarla bədənlə doludur. Və o şey daxilində olan ilahi qığılcın, yəni ruhdur. Bədən bu dünyadadır və bu dünyaya aiddir. Lakin onun daxilində olan can, ruh, ruhlar aləmində yaradılmışdır və ora onun həqiqi evidir. İmam Əhməd Əl-Həsən əleyhissalam ruh barədə elə gizli hikmətlər açıqladı ki, bizim kim olduğumuz barədə bütün düşüncələrimizi dəyişdirdi. Bizim fiziki aləmdə ata-anamız olduğumuz kimi, ruhlarda da soy var. Lakin o soy bu dünyada azacıq fərqli dəyişir. Ruh özünü çoxaldır və onun soyu orijinalının sürətləri kimidir. Bu proses kağızın sürətinin çıxarılması ilə müqayisə edilə bilər. Hər sürət çıxartmada sürət daha çox qaranlıq və daha az aydınlıq olur. Ruh aləmi və fiziki aləm sarsılmaz dərəcədə bir-birinə bağlıdır. Ola bilsin, fərqinə varmadan bunu hiss etmişsiniz. Heç olubmu ki, kimlərləsə qarşılaşanda bir anlıq onları özünüzə yaxın hiss etmişsiniz? Sanki onları əvvəlcədən tanıyırsınız. Bəlkə də bu ruh elmidir. Və Həzrəti Məhəmməd əleyhissalam buyurub, ruhlar bizim bir yerə toplaşmış əsgərlərimizdir. Onlardan səmada bir-biri ilə əlaqə quranlar, bu dünyada da bir-birinə yaxınlıq duyarlar. Səmada bir-birinə müxalif olanlar isə bu dünyada da bir-birindən ayrı olarlar. Kitab Səhih Müslim, Kitab 204, Hədis 204. Bəzən ruh aləsi hamısı birlikdə eyni fiziki aləmin üzvləri olaraq inkarnasiya edir. Lakin bu həmişə olmur. Bunun bir örnəyi bu fiziki aləmdə Əhl-i Beyt əleyhissalamın ağası olan Məhəmməd Peyğəmbərdir. Ruhlar aləmində isə Məhəmməd əleyhissalamın 3 övladı var. 2 oğlu və 1 qızı. Həzrəti Məhəmmədin ruh övladlarından biri fiziki dünyada bir dəfə onun nəvəsi olan İmam Hüseyn əleyhissalam olub. İmam Hüseyn əleyhissalam axır zamanın ən önəmli xarakterlərindən biridir.
Bir çox hədisdə onun axır zamanda İmam Mehdi əleyhissalam ilə birlikdə qayıdacağı vurğulanır. Lakin o tək qayıtmayacaq. Rəvayətlərə görə Kərbala şəhidləri də onunla birlikdə qayıdacaqlar. İmam Sadiq əleyhissalam buyurub, Hüseyn əleyhissalam onunla birlikdə şəhid olmuş əhsabından 70 nəfərlə ortaya çıxacaq. Onların başlarında qızıldan ağ dəbilqələr olacaq. Hər dəbilqənin insanları Hüseynin öz əhsabı arasında ortaya çıxdığına yönəldən 200 olacaq ki, möminlər onun haqqında şübhə etməsinlər. Kitab Biharul Ənvar, cild 51, səhifə 56. İmam Hüseyn əleyhissalam Aşura günündə Kərbaladakı ən yaxın səhabəsi, ən möhtəşəm dəstəkçisi, onun qardaşı və ən yaxın dostu Əbəl Fəzl Abbas idi. Abbas imam üçün o qədər önəmli idi ki, Hüseyn əleyhissalam buyurardı, Abbas, sən mənim ordu başçımsan, sən mənim ələmdarımsan, sən olmazsan ordum da olmaz. Abbas son nəfəsini verənə qədər sabit qaldı. Son nəfəsini verdiyi an İmam Hüseyn əleyhissalam yüksək səslə dedi ki, İndi belim sındı. Hədislərdə deyildiyi kimi, İmam Hüseyn əleyhissalam şər qüvvələrə qarşı savaşmaq üçün Kərbala şəhidləri ilə birlikdə yer üzünə geri qayıtmışdır. Onun əshabı və ənsarı arasında Əbəl Fəzl Abbas da var. Faktiki olaraq, kəhanətlər onu adı ilə zikr edərək Mehdi əleyhissalam ilə birlikdə qayıdacaq xarakter olaraq təsvir edir. Lakin bu kəhanət zamanla gözdən qaçıb, çünki onlar onu başqa adla çağırdılar. Abbas əleyhissalam İsa əleyhissalamın reinkarnasiyasıdır. Qur'an-ı Kerim bəyan edir. Həqiqətən o, yəni İsa əleyhissalam, saatın yaxınlaşmağının əlamətidir. Odur ki, buna şəkk etməyin və mənə tabi olun. Budur düz yol. Qur'an-ı Kerim, Surə 43, ayə 61. Beləliklə, xristiyanlar da, müsəlmanlar da inanırlar ki, İsa axır zamanda geri dönəcək. Və o dövrdə baş verəcək hadisələrdə çox önəmli rol oynayacaq. O, Dəccalı məğlub edərək zülmət qüvvələrə ölümcül zərbə vuracaq. Lakin rəzət etmiş İsa əleyhissalam özünü sadəcə qaimin bir dəstəkçisi kimi görür. Həzrəti Mühəmməd əleyhissalam buyurub, Məhşər gününə yaxın Məryəm oğlu İsa nazil olacaq. O günə qədər ümmətimdən bir dəstə haqq uğrunda mübarizə aparacaq. O gün onların rəhbəri namaz qıldırmaq üçün İsa'nın önə keçməsini istəyəcək. Lakin İsa əleyhissalam bunu qəbul etməyərək deyəcək, Xeyr, sizin aranızda Allahın digərləriniz üçün rəhbərlər qərar vermiş və bu neyməti onlara bəxş etmişdir. Kitab Səhih Müslüm, səhifə 193, bölüm 2. Bu, İsa'nın bu dövrdəki xarakterinin net təsviridir. O, Əhməd Əl-Həsən əleyhissalamdan əvvəl Allahın yeryüzündəki xəlifəsi idi və İmam Əhməd Əl-Həsən əleyhissalamı ilk dəfə İmam Mehdiyə təqdim edən şəxs idi. İsa əleyhissalamın məqamı çox ucadır. O qədər ucadır ki, Əhməd Əl-Həsən əleyhissalam bu haqda belə buyurub. O ikisi, yəni Əhməd əleyhissalam və İsa əleyhissalam arasında məqamca, onun İsa əleyhissalam üzərinə höccət olması xaricində heç bir fərq yoxdur. İsa'nın ruhunun xeyirlə şər arasında gedən kosmik bir müharibə ilə güclü bağlantısı var. O özü keçmiş zamanlarda nəbilərin və rəsulların öncədən xəbər verdikləri dünya qurtarıcısının bir çox xüsusiyyətlərini tamamlamışdır. Bu kəhanətlərdən biri Zərdüş əleyhissalamdan gəlib. Zərdüş ilahi elmi Ahura Mazda dediyi bir varlıqdan alırdı. Ondan başqa heç kim Ahura Mazdanı görə bilmirdi. O Zərdüş peyğəmbərə görünər, ona Allahın dinini öyrədər və müəyyən şeylərin xəbərini verərdi.
Ahura Mazda Zərdüştdə demişdi ki, gələcəkdə yeryüzündə üç qurtarıcı xilafət edəcək. Onlardan ilki Bakirə qadından dünyaya gələcək və öz vəzifəsinə 30 yaşında başlayacaq. Ahura Mazda İsa aleyhissalam olaraq gələcəyi öz gələcək inkarnasiyasını xəbər verirdi. Fiziki dünyada məlum olduğu kimi, İsa Bakirə anadan dünyaya gəlib və ruhlar aləmində o istisna ruhlardan biridir ki, kişinin yox, bir qadının soyundan gəlir. O, xanım Leylanın ruh oğludur. Xanım Leyla isə İmam Əhməd Əl-Həsən əleyhissalamın ruh əkizidir və ilk Kərbala dövründə İmam Hüseyn əleyhissalamın zövcəsi olduğu kimi, bu gün İkinci Kərbala dövründə də onun zövcəsidir. İmam Hüseyn əleyhissalam bir çox hadisələrin xəbərini verər və deyərdi ki, mən yeri yarıb çıxacaq ilk kimsəyəm. Sonra Allah mənim üçün səmadan bir topluluq endirəcək ki, əvvəllər heç vaxt yerə inməyiblər. Cəbrail əleyhissalam, Mikail əleyhissalam, İsrafil əleyhissalam və səmanın əskərləri mənim üçün minəcəklər. Kitab müxtəsər Bərairu Dərəcat, səhifə 37. Görəsən, bu kəhanət artıq gerçəkləşib? Görəsən, göylərin sakinləri yerə inib? Və əgər belədirsə, onda hanı mələklər? Məlumdur ki, axır zaman müharibəsində Mikail mələyi Nurun əskərləri arasında olacaq. Danyalın kəhanətlərində buyurulur. O vaxt, xalqına mənsub olanların dayağı baş mələk Mikail qalxacaq və sənin millətin yaranandan bəri olmamış əzablı vaxt gələcək. O vaxt sənin xalqından kitabda adı yazılmış olan hər kəs xilas olacaq. Danyal kitabı 12-ci surə 1-ci ayə. Müxtəlif inancda olan insanlar Mikailin yenidən zuhur etməyini gözləyirlər. Onlar göydən bir mələyin qanadlarını çırparaq yerə inməsini gözləyirlər. Lakin Allah onun tam olaraq necə və niyə qayıdacağını artıq Quran-ı Kərimdə bu cür buyuraraq açıqlamışdır. Onlar, nə üçün ona mələk endirilməyib dedilər. Əgər biz mələk endirsəkdik, iş bitmiş olardı. Onlara isə möhlət verilməzdi. Əgər biz onu mələk etsəkdik, əlbəttə onu kişi edərdik və onları bir daha düşdükləri şübhəyə salardıq. Quran-ı Kərim 6-cı surə 8 və 9-cu ayələr. Mikail əleyhissalam yeryüzündə dəfələrlə inkarnasiya edib. Lakin öz gözləntiləri, gözlərini kör etmiş insanlar onu tanımayıblar. O bugün yenə yaşayır və onun adı Əhməd Murad əleyhissalamdır. Mikail əleyhissalam rəsulların, nəbilərin və möminlərin dostu və qoruyucusu, həm cinlərdən və həm insanlardan olan şeytanları çaşqınlığa salandır. Mikail əleyhissalam rəfiq, dost olaraq da tanınmışdır. Elə bir dövr olmamışdır ki, o həmin dövrdə yaşamasın. O, yaradılışın başlanğıcından bəri burada olmuş və sona qədər də olacaqdır. O, qəribə şəkildə bütün mömin ruhlara tanışdır. Əgər Əhməd Murad əleyhissalam insanlara görünsəydi, ya da insanlar onun səsini eşitsəydilər, mömin və kafir hər kəs deyərdi ki, mən bu şəxsi tanıyıram. Və onun səsini eşidən adam deyərdi ki, mən bu səsi əvvəllər eşitmişəm. Rəfiq və Xəlil adlanan Mikail taleyinə Adəmdən tutmuş İbrahimə, Nuha, Yusifə və İsa'ya qədər bütün Allahın höcətlərini himayə edib qorumaq yazılıb. O, hər bir peyğəmbərin sadiq dostu olub. O, Adəmin pak oğlu Habil idi.
Musa'nın dövründə isə Harun əleyhissalam olaraq inkarnasiya etmişdi. Və o, Məhəmməd əleyhissalamın və İmam Əli əleyhissalamın sadiq səhabəsi Salman Farsi idi. Və İsa'nın bənzəri çarmıxa çəkilən zaman Mikail əleyhissalam israrla bənzərin tək çarmıxa çəkilməsinə razı olmadı və onun yanında çarmıxa çəkildi. O Kərbəlada İmam Hüseyn əleyhissalamın əhsabı arasında idi və o yenə Hüseyn əleyhissalam ilə birlikdə geri qayıdıb. İmam Mehdi əleyhissalam Əhməd Murada Əl-Camiya cəm edən adını verib. Çünki 313 nəfəri bir araya cəm edən odur. O olmasa möminlər çaşqınlıqda qalar və o olmasa heç bir xəbər eşidilməz, heç bir elm aşkar olmaz. Onun Allaha yaxınlığı Qur'an-ı Kerimdə belə qeyd edilir. Kim Allaha, onun mələklərinə və elçilərinə, Cəbraila və Mikaila düşməndirsə, şübhəsiz ki, Allah da o kafirlərə düşməndir. Qur'an-ı Kerim 2-ci surə 98-ci ayə. Maraqlıdır ki, Mikailin və Cəbrailin adları tez-tez birlikdə çəkilir. Onların çox ortaq cəhətləri var. Mikail kimi Cəbrail də hər dövrdə geri qayıdır. Və bugün o, İmam Mehdi əleyhissalamın 313 əskərindən biri olaraq reinkarnasiya etmişdir. Mikail və Cəbrail insanlar üçün qəbul etmək nə qədər çətin olsa da haqqı qorumağa gəliblər. İmam Baqir əleyhissalam buyurub, Ali Mühəmməddən olan qaim qiyam edərsə, şübhəsiz ki, Allah ona məqam-məqam, bir-birini izləyən, yeryüzünə indirilən, şığıyan və işarələnmiş, nazil olan mələklərlə zəfər verəcək. Cəbrail əleyhissalam onun önündə, Mikail əleyhissalam onun sağında və İsrafil əleyhissalam isə solunda olacaq. Nəhayət, o əleyhissalam belə buyurdu. Müjdələr olsun onu tanıyıb, onun ənsarı olanlara. Vay olsun, vay olsun ona üsyan edib əmrinə qarşı çıxanlara və ona düşmən olanlara. Sonra buyurdu, o yeni əmir, yeni sünnə və yeni şəriətlə qiyam edəcək. Bu ərəblər üçün çox ağır olacaq. İşi öldürmək olacaq. Heç kimin tövbəsini qəbul etməyəcək. Və Allah üçün etdiyi işlərdə heç kimin qınağından qorxmayacaq. Kitab Qeybət-i Numani, səhifə 239. Bu hədis Cəbrailin qayıdışını qeyd edir və qaimin yeni İslamla ortaya çıxacağından bəhs edir. O İslam ki, ərəblərə çox ağır gələcək və ağır məsələlər Cəbrailə yad deyil, onun keçmiş həyatlarının açıqlanması həqiqətən də ərəblərə ağır gələ bilər. Həyatların birində o, Mühəmməd əleyhissalamın babası Əbdülmütəllib olub. Daha sonra o, 6-cı imam Cəfər Sadiq əleyhissalamın ixtilaflı səhabəsi kimi reinkarnasiya etdi. Həftül Şərifdə qeyd edildiyi kimi, bir gün imam Cəfər Sadiq əleyhissalam Cəbrailin Kərbala döyüşündə imam Hüseynə necə yardım etməsinin hekayəsini danışırdı. Suallardan birində Müfəzzəl İbn Ömər, Cəbrailin Hüseyn əleyhissalamın əshabına görünüb görünmədiyini və hansı formaya düşdüyünü soruşdu. İmam Sadiq əleyhissalam buyurdu, Cəbrail Hüseyn əleyhissalamın əshabına görünürdü və o həmin gün insan formasında idi. Beləliklə, Müfəzzəl özü Cəbraili heç görübmü deyə soruşdu və İmam Sadiq əleyhissalam təsdiqlədi və soruşdu, onu görmək və səninlə danışmasını istərdinmi? Müfəzzəl bunun cavabında, vallahi istərdim, dedi. İmam Sadiq əleyhissalam belə buyuraraq, Cəbrailin kim olduğunu açıqladı. Ey Əbu Xəttab, sən Cəbrailsən? Əbu Xəttab dedi, vallahi mən Cəbrailam. Mən hər əsrdə və bütün zamanlarda, müxtəlif surətlərdə, fərqli adlarda, bütün imamlarla birlikdə idim. Mən qaimin əlləri arasında onunla birlikdəyəm.
Həftül Şərif kitabı, bab 40. O dövrdə Əbülxəttab İmam Cəfər Sadiq əleyhissalamın babı qapısı idi. Lakin o, insanların qaldıra bilməyəcəyi bəzi ağır həqiqətləri açıqladı. Zamanla ona iftiralar atıldı və bugün əksər müsəlmanlar onu lənətlənmiş olduğuna inanırlar. Halbuki o, əslində müqərrəb mələklərdən biri idi. Əbülxəttab ən qədim qulatlardan, yəni şiə ekstremist biri hesab edilir. Bugün bu termini başqa birinin yolundan gedənlər üçün işlədirlər. Bu şəxs də bir imam səhabəsi idi və çoxlu yalanlarla onun etibarına kölgə salıblar. O, Mühəmməd İbn Nüseyridir. Mühəmməd İbn Nüseyir öz dövründə İmam Mehdi əleyhissalamın səhabəsi idi. İbn Nüseyrin izləyicilərinə bəzən Nüseyrilər də deyirdilər və müsəlmanlar onu ekstremist təriqət kimi görürlər. 12 imamçı şiələr bu qrupa qarşı xüsusən həssasdırlar, lakin onları alimləri azdırıblar. 12 imamçı şiələr inanırlar ki, İmam Mehdi əleyhissalamın iki qeybəti olub, kiçik və böyük. Onlar deyirlər ki, kiçik qeybəti dövründə o, insanlarla onun babları olaraq xidmət göstərən 4 naibi vasitəsilə əlaqədə idi. Lakin bu tərtibat tamamilə batildir. Bu 4 naib İmam əleyhissalamın adından istifadə edərək ancaq sərvət və güc əldə etmək istəyirdilər. Lakin İmam əleyhissalamın doğru bir qapısı var idi və bu qapı Mühəmməd İbn Nüseyri idi. Və İbn Nüseyir ölüm yatağında öz tərəfdarlarına özündən sonra kimi izləmələri üçün önəmli bir ipucu bıraxdı. İbn Nüseyir xəstə ikən tərəfdarları ondan sonra kimə tabi olmalı olduqlarını soruşduqları vaxt, o bu cavabı verərək son nəfəsini verdi. Əhmədə. Və bugün onunla birlikdə rəzət etmiş qaim Əhməd Əl-Həsənə işarə edirdi. Mühəmməd İbn Nüseyrin ruhu sadəcə İslamda önəmli bir xarakter deyildi. Onun ruhu bütün səmavi dinlərdə tanınır və ehtiramla yad edilir. Çünki Mühəmməd İbn Nüseyir Musa əleyhissalamın reinkarnasiyası idi və bugün o da rəzət edib. Bu dövrdə o, İmam Əhməd Əhsən əleyhissalamın vəsisi, Əbə Sadiq əleyhissalamın vəsisi üçüncü Mehdidir. Və bu şəxslər onun ruhlar aləmindən birbaşa qohumlarıdır. Ruhlar aləmində Musa əleyhissalam, Əhməd Əl-Həsən əleyhissalamın oğlu və Əbə Sadiq əleyhissalamın qardaşıdır. Bu ikisinin bir də bacısı var. Xanım Zeynəb əleyhissalam. Zeynəb əleyhissalam Əhməd əleyhissalamın ruhlar aləmindən qızıdır. Əhməd əleyhissalam Hüseyn olaraq yaşadığı dövrdə xanım Zeynəb onun bacısı və möhkəm dəstəkçisi olaraq inkarnasiya etmişdi. Və İmam Əhməd Əl-Həsən əleyhissalam buyurub ki, o mənim üçün əzəmətli bir bacı oldu. İndi də o mənim üçün əzəmətli bir qız övladıdır. İmam Əhməd Əl-Həsən əleyhissalam buyurub ki, insanların bunu bilməsi kifayətdir ki, o Zeynəbdir. Təmiz, mübarək, iffətli, əxlaqlı, qəlbi heç vaxt başlıqdan başqa bir şey görməyən kimsə. Onun ruhu heç vaxt haram nədir bilmədi. Çünki o ixlaslıdır, sədaqətlidir, təvazökardır, hörmətlidir. Onu təsvir etməyə söz tapa bilmirəm. Nə desəm də, nə qədər danışsam da onun paşlığının və ruhunun müqəddəsliyinin haqqını verə bilməyəcəyəm. Yeryüzündə ondan üstün sadəcə bir xanım var və bu xanım bir dəfə bu fiziki dünyada onun anası olub. Xanım Fatimə-i Zəhra əleyhissalam.
Adətən ruhun hər ömründə səyahəti boyunca hadisələr təkrar-təkrar baş verir. Və xanım Zəhra aleyhissalamın ürək dağlayan hekayəsi bu dövrdə də təkrarən baş vermişdir. Xanım Fatimə-i Zəhraya keçmişdə olduğu kimi bu dövrdə də zülm olunub. İmam Əhməd Əl-Həsən aleyhissalam onun haqqında hər danışanda gözləri dolur. Fatimə aleyhissalam bütün nəbilərdən və bütün rəsullardan üstündür. O, salamullahi aleyha, İmam Əlinin ruh əkizidir və o, nadir qadın ruhlarındandır ki, soy ağacına sahibdir. Həzrəti Mühəmməd aleyhissalamın məşhur bir sözü var. Doğrusu, Fatimənin künyası Ümmü Əbihadır. Kitab Biharul Ənvar, cild 43, səhifə 19. Yəni, atasının anası. Və hədisdə vurğulandığı kimi, həqiqətən də o, atasının anasıdır. Lakin başqa bir aləmdə. Əgər Mühəmməd əleyhissalam fiziki olanın tam tərsidirsə, onun fiziki qızı Fatimə əleyhissalam faktiki olaraq onun ruhlar aləmindən anasıdır. Onun fiziki anası, xanım Aminə isə ruhlar aləmində onun qızıdır. Aminə binti Vəhəb də digər məşhur xarakterlərlə birlikdə bu gün rəzət etmişdir. Aminə o dövrdə Abdullah ibn Əbdülmütəllib ilə evləndiyi kimi, bu dövrdə də onunla evlənib. Abdullah ibn Əbdülmütəllib bu dövrdə Abdullah Haşim Əba Sadiq əleyhissalamdır və o ikinci Mehdidir. Dəfələrlə birlikdə geri qayıdan bu cütlüyün bir-biri ilə fiziki aləmi aşan bir bağı vardır. Onlar sadəcə bu dünyada deyil, ruhlar aləmində də həyat yoldaşıdırlar. Aminə, Allahın canlı təmsilçisi olaraq dünyanı dəyişən birinə analıq etdi. Lakin bu, onun ruhu üçün yeni bir təcrübə deyildi. Çünki təxminən 600 il ondan əvvəl o, çox önəmli olan başqa bir peyğəmbəri dünyaya gətirmişdi. Xanım Aminə, həmçinin İsa aleyhissalamın anası Məryəmdir. İsa aleyhissalam ana ruhdan doğulan nadir ruhlardan biridir. Maraqlıdır ki, onun ruh aləmindən qızı fiziki aləmdə bütün anaların anası Həvva aleyhissalamdır. Həvvanın ruhu qeyri-adi bir ruhdur. Doğrusu, əksər ruhlar dəfələrlə bu dünyaya qaytarılıblar. Lakin Həvva bu dünyaya sadəcə iki dəfə ayaq basıb. Bugün o diridir. Və bu, onun ikinci və son inkarnasiyasıdır. Həvva, yaradılışın lap başlanğıcından, Allah öz xəlifələrinin ilkini palçıqdan qaldırdıqdan bu yana bizim hekayəmizin bir parçası olub. Adəm və Həvva yer üzündə, cənnətdə yaşamış yeganə insanlardır. Başlanğıcda Ədin cənnətində onlara heç nə haram edilməmişdi. Elm ağacının meyvəsindən başqa. Əlyazmalara və rəvayətlərə əsasən, şeytan Həvvanı qadağan olmuş ağacdan yeməsi üçün aldatdı. O da Adəmi inandırdı və Adəm də meyvədən yedi. Lakin bu hadisə insanların düşündükləri kimi baş verməyib. Ağacın meyvəsini ilk yeyən Həvva deyil, Adəm əleyhissalam idi. Onun bu əməli hər kisinin cənnətdən qovulmasına səbəb oldu. Bəlkə də bugün onların ruhu zülmət qüvvələrlə hesablaşmaq üçün geri qayıdıblar. Həvvanın doğum yeri cənnət idi. Əlyazmaya görə o, Adəmə yoldaş olmaq üçün yaradılıb hazırlanmışdı. Onların bu dünyadakı birliyi sırf ruhlar aləminin yansıması idi. Çünki Adəmlə Həvva ruh əkizləridir. Və onların evliliyi müqəddəs ailə ağacında hətta daha çox bağlantı əmələ gətirir. Ruhlar aləmində Adəm əleyhissalam, xanım Fatimə-i Zəhranın ruh əkizi olan İmam Əli əleyhissalamın oğludur. Qur'an-ı Kərim bu ailə ağacını bu ayədə təsvir edir. Allahın necə məsəl çəkdiyini
Görmürsən mi? Gözəl söz kökü möhkəm olan, budaqları isə göyə yüksələn gözəl ağac kimidir. O, Rəbbinin izni ilə öz bəhrəsini hər mövsümdə verir. Qur'an-ı Kerim 14-cü surə 24-25-ci ayələr. Əhl-i Beyt əleyhissalamın ağacı gözəl ağacdır. Möminlərin ruhları ondan yaradılıb. Lakin hər şeyin bir ziddi də olmalıdır. Odur ki, ikinci bir ağac da var, lənətlənmiş ağac. Və Qur'an-ı Kerimin ayəsi bu cür davam edir. Allah insanlar üçün misallar çəkir ki, bəlkə düşünüb ibrət alsınlar. Pis söz isə yerdən qoparılmış və artıq kökü üstündə dura bilməyən pis bir ağaca bənziyir. Və biz bu ağacı qoxuşmuş meyvəsindən tanıyırıq. Möminlərin ruhu bu dünyada bir-birlərini maqnit kimi çəkdikləri kimi kafirlərin ruhları da bir-birlərini çəkir. Onlar bu dünyada hazırda əl-ələ verərək çalışan güclü bir ittifaqdır. Çünki biz xeyirlə şər arasında baş verəcək böyük bir müharibəyə günü-gündən daha çox yaxınlaşırıq. Siz artıq onların adlarını bilirsiniz. İndi isə onların maskalarını çıxartmaq vaxtıdır.